Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Paytaxta yerləşən gecə klublarından birində dava düşüb. Hadisə nəticəsində 36 yaşlı qadın bıçaqlanıb. Hadisə Bakının Yasama rayonu ərazisində Qış Parkı yaxınlığında yerləşən gecə klublarından birində qeydə alınıb. Klubda yaranan mübahisə nəticəsində 36 yaşlı Sayna Əliyeva tanışı tərəfindən bıçaqlanıb. Çox sayılı bıçaq xəsarətləri alan yaralı, hadisə yerinə çağırılan təcili yardım briqadası tərəfindən xəstəxanaya çatdırılıb. Əməliyyatdan sonra o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. Hadisə ilə əlaqədar polisə məlumat daxil olduqdan dərhal sonra araşdırma başlanılıb. Cinayəti törədən şəxs saxlanılıb. Cinayət işinin istintaqı davam edir. Bakıda yolu keçmək istəyən piyadanı maşın vurub. Qəza Binəqədi rayonunda baş verib. TSK yolu kimi tanınan ərazidə paytaxt sakini 53 yaşlı Xəyal Həşimov yolu keçərkən onun minik avtomobili vurub. Qəzanı törədən sürücü yaralını öz maşını ilə Sabunçu tibb mərkəzinə çatdırıb. Xəyal Həşimov dərhal əməliyyata götürülüb. Vəziyyətinin orta ağır olduğu bildirilir. Qəza barədə xəstəxanadan polisə məlumat verilib. Sürücü Binəqədi rayon polis idarəsinə dəvət edilib və onun izahatı alınıb. Hadisə ilə əlaqədar araşdırmalar davam edir. Bu ilin yanvarından indiyə kimi 600-ə yaxın insan dəm qazından zəhərlənmə səbəbindən kliniki tibbi mərkəzə müraciət edib. Təəssüf ki, qış boyu dəm qazından zəhərlənmə hallarının sayı durmadan artır. Çünki evləri isitmək üçün insanlar müxtəlif qızdırıcılardan, sobalardan istifadə edirlər. Nəticə isə bəzən acınacaqlı olur. Sulutəpədə ailə faciəsi baş verdi. Bir mənzildən 3 cənazə çıxarıldı. 60 yaşlı ata, 24 yaşlı oğlu və 18 yaşlı gəlini dəm qazından zəhərlənərək həyatlarını itirdilər. Baş verən hadisə isə təəssüf ki, nə 10-cudur, nə də 20-ci. Sir deyil ki, dəm qazından zəhərlənmə halları mənzildə quraşdırılan İran sobalarından ya da ki, əhali arasında pisimnut qazlandırılan qızdırıcı qurğulardan istifadədən qaynaqlanır. Satışda onlara kifayət qədər rast gəlinir. Bəs satıcılar müştərilərini satdıq qurğulardan istifadə qaydaları ilə bağlı az da olsa məlumatlandırırlar mı? Hər dəfə satdıq, hər bir kəsə deyirik ki, bu birinci yana gəlir, səhərdə istifadə edirsinizsə, ventilyasiya sistemindən istifadə olunmalıdır. Ventilyasiya sistemi qoymalıdır, qapıların altında deşiklər açılmalıdır, setkalar qoyulmalıdır ki, hava işləsin, uqar olmaması üçün. Çoxları bina evlərində şaxtaya, hansı ki panellər var, ortası deşikdə bayra çıxması üçün dimakodlar var, ondan istifadə olunur. Eləsi var ki, balkona qoyur, ayrıca şəxs kənara çıxardır. Bir dənə ucun bəsələndə bir kənara çıxardır. O da düzgün deyil. Satıcıların sözlərinə görə su qızdırıcıları dəm qazı sayğacı ilə təchiz olunur. Dəm qazı normadan yüksək olduqda qurğu işə düşür və qızdırıcı avtomatik olaraq sönür. Həmin sayğaclar və yaxud qızdırıcının daxilindəki qazan adlanan digər qurğu sıradan çıxdığı halda dəm qazı məkana yayılır və boğulma halı baş verir. Zəhərlənmə hallarının əksəriyyəti istifadəçilərin səhlənkarlığından qızdırıcılara nəzarət edilməməsindən irəli gəlir. Mənzillərdə, həmçinin də qazdan istifadə olunan obyektlərdə texniki müayinələrin keçirilməsi. Hal-hazırda o müayinələrin keçirilməsi qaydaları üzərində iş gedir və yaxın müddətdə artıq həmin qaydalar təsdiq olunacaq. Və bundan sonra Azərqaz İstehsalat Birliyi ildə bir dəfədən az olmayaraq, noyabrın 1-nə qədər hər bir mənzildə olacaq və mənzildə olan mövcud şərait müayinə olunacaq. Müsahibimin sözlərinə görə hamam otağında quraşdırılan su qızdırıcılarını yığışdırsaq, dəm qazından baş verən ölümlərin sayını 95% azaltmaq olar. Ancaq problemi tək qurğuda görmək də düzgün deyil, elə evlərdə də problem az deyil. Bina evlərində tüstü bacaların vaxtında təmizlənməməsi, təyinatının dəyişdirilməsi, həyət evlərində isə tikinti norma və qaydalarına uyğun tüstü bacalarının olmaması geniş əhatəsi olan məsələnin sadəcə 1% hissəsidir. Rəqsanə Nəsirova, Namiq Axayev, ITV Xəbər. Yasamal rayonunda 4 mərtəbəli arxitektur layihəli daş binanın divarları çat verib. Bina sakini Şahin Axundov belə iddia edir. Məsələni əməkdaşımız Hürü Əliyev araşdırıb, izləyək. Aşağı mərtəbədə yaşayan sakin deyəndə ki, orada dükan açdılar. Dükan açılandan sonra da bizim bu evlər, bu bərbat hala düşdü. Ora ara kəsmələri götürüblər. Əsas divardan qapı açıblar. Biz neçə yerlərə şikayət elədik, mən yazılı surətdə də demişik, şifahi də demişik, düzdür gəliblər, baxıblar, amma hələ bir bizə bir cavab verən yoxdur, bir iş görən yoxdur ki, biz neyini yeyik.
Söhbət Yasamal rayonu Hüseyin Cavid prospekti 250 ünvanından gedir. İkinci mərtəbədə yaşayan mənzil sahibi Şahin Axundov deyir ki, alt qonşun binanın sütunlarını sökəndən sonra evimin divarları çat verib. Onun sözlərinə görə birinci mərtəbədəki yaşayış evi hazırda obyekt kimi istifadə olunur. Balkondur, iki otaqlardır, quxunadır, hamamdır, ayağı yoldur, bərbat haldadır. Çatlayır, divarlar çatlayıb aralanır bir-birindən. İki divar aralanır bir-birindən. Məsələ bağlı qarşı tərəfin də mövqeyini öyrənməyə çalışdıq. Obyektin baş meneceri üzünün göstərilməsini istəmədi. Amma bildirdi ki, qonşusunun iddiası əsassızdır. Xeyr, burada sütunlar sökülməyib. Bizim bütün sənədlərimiz düzdür. İcra var, hökumət var. Hamısı düzdür. Siz narahat ola bilməzsiniz. Daha sonra baş menecer obyektə dair sənədləri də bizə göstərdi. Dedi ki, qanunsuz heç bir işə qol qoymamışam. Tikili arxitektur layihəli daş bina olduğundan mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirdilər ki, məsələdən xəbərdardılar. Bununla bağlı hazırda araşdırma aparılır və əlavə məlumat veriləcək. Hürü Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. Belə dəyərli izləyicilər, xəbərimiz Vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizlədir. Təşəkkür edirəm.